Valideyn, məsələn, uşağa, telefon verib özü də telefonla oynayırsa, yəni, yorğunam, işdən gəlmişəm, o da sakit oynasın orda, mən də burda başımı dinləyim, dincəlim biraz falan düşüncəsindədirsə əgər valideyn, təbii ki, bu uşaq internet asıllığına gedəcək. Amma valideyn uşaqla vaxt keçirirsə, çünki biz bir valideynliksə, biz bunun məsuliyyətini dərk eləməliyik. Çünki, yəni uşaq, dünyaya gətirməklə uşaq olmur da, uşaqla vaxt keçirmək lazımdır, uşaqla Böyütmək uşağa lazım. zaman o sorumluluğu almalıyıq da, məsuliyyəti hiss eləməliyik. Ona görə nə qədər yorğun olsaq da biz uşaqla vaxt keçirməliyik. Bəzilərimiz uşaq əl-ayağı dolaşmasın, bizə mane olmasın deyə, bəzilərimiz uşaq əksinə inkişaf eləsin, onun üçün faydalı nəsə bir kontent olsun deyə elə özümüz uşaqları bu vasitələrlə tanış eləyirik və əlbəttə ki, cizgi filmləridir, animasiyalardır, videolardır və s. Lakin çox vaxt təəssüf ki, yaşa diqqət eləmirik. Uşağın 15 yaşdan öncəsində uşağın şəxsi bir telefonunun ya da planşetinin olmamasına diqqət eləmək lazımdır və telefon ekran məruziyəti olduğu dövrdə də nəyə baxacağına diqqət eləməlidir valideynlər. Çünki hansı kanallar izləniləcək, hansı proqramlar izləniləcək və hansı nə qədər saatda izləniləcək, buna diqqət etməsi lazımdır. Tutaq ki, bir uşağın yarım saat 45 dəqiqə ekran məruziyəti varsa, 46-cı dəqiqədə artıq ekran kapatılmalıdır, bağlanmalıdır. Bizim bir hocamız var, Eyüp hoca, o öz kitabında belə bildirir ki, mən deyir valideynlərə hər zaman sual verirəm ki, siz uşağınızı tanımadığınız yad bir insanla eyni otaqda qalmasına icazə verərdinizmi? Yəni bir Çox televizorla həqiqətən valideynlər icazə verir ki, uşaq tək başına qalsın. Bəzən valideynlər ifadə edirlər ki, telefonu əlindən aldım, uşağımı tanıya bilmirəm. O qədər şiddət göstərir, şiddətə meyllidir ki, yəni harda yanlış elədik ki, bu uşaq bu hala gəldi.